Uşağa bak, uşağa. Yazacağım ya. Ben de büyüyeceğim.
Yavaş yavaş. Bildiyiniz kimi 12-ci 9-cu ay 2023-cü il tarixində cinsi qız 81 kilo 950 vəziyyəti ortağın naməlum körpə pediatriya şöbəsinə daxil olmuşdu. Balaca pasiyentimiz yağışlı gündə tapıldığı üçün ona biz Yağmur adını vermişik. Bugün artıq Yağmur balamız 82 kilo 300 tam sağlam vəziyyətdə körpələr evinə köçürdürəm. Dövlətimizin dəstəyi altında Yağmur balamıza xoşbət uğurlu gələcək arzulayıram. Göstərilmiş köməkliyə görəm Salyan rayon mərkəzi xəstəxanasının rəhbərliyinə və gecə gündüz ana qayğısı göstərən komandama dərin təşəkkürümü bildirirəm. Baş tibb başçısı Hüseynova Rəfiqə. Yağmur balamız uşaq xəstəxanasına daxil olandan bəri hamımızın sevimlisinə çevrilmişdir. Hər kəs burada onu istər həkim kollektivi, istər tibb bacıları, aşağı tibb bacıları, hamısı onları Yağmuru öz evladı kimi qayğı göstərmişdilər. Yağmur bizim hər birimizin sevincinə çevrilmişdir. Arzu edirəm ki, Yağmur harada olursa olsun, vətəninə, xalqına layiqli bir evlad kimi böyüsün.